Bak düşmedi kapıya Brezilyalı futbolcu. Neginci ilkin düşüncesi. Cross'uydu yani çarpı meydançasına ötürmeydi ama top elə trajektoriya cızdı ki hətta qapıya getməsi təhlükəsi də var idi. Geri ötürmə Begoviç çıxır başla oynuyor, biraz inamsız top Kanaya düşdü ama saxlaya bilmədi Maksim. Mübarizə aparır Kanaya. Ömər müdafiə arxasına Dabo saytda deyil ama topu da meydanda saxlaya bilmir. Begoviç'e ilk ötürmə də narahat idi. Cərimə meydançası daxilində topu ələ götürmə imkanı yox idi Begoviç'in. Azacıq geciksəydi da bu artıq topa çatacaq idi. Ona görə Asmir risk eləməyə məcbur oldu həmin epizodda. Dani geriyə izləyir onu, mənyan mərkəzinə qədər düşdü də Donald geriyə, Dani'nin arxasınca birdən-birə sola göndərdilər ama irəli kəskin ötürmə cəhdi dəqiq alınmır Qarabağda. Emin Zubir qayda pozuntusu. Nefsi daha çox qaydan pozu. Bu təbiidir çünki Qarabağ topuna daha çox oynayan tərəfdir. Dəqiqə mənim əlimdə statistika yoxdur ama gözlü yarı bir 65-35-ə olar topa yiyələnmə faizi. Nefçi demək olar ki, ard-arda bir neçə ötürmə eləməyib. Ama daha kəsərli olub bu maçda iki dəfə gol vurmaq şansı əldə edib. Bir uzaqdan zərbə, bir küncü zərbəsindən sonra Stankovic'in qapıya göndərdiyi top da qapının üstündən keçmişdi. Əvəd abin ötürməsi ləyik deyil. Daha bir mübarizə bu dəfə Neftçinin futbolçu topu itirir. Rəhman Hacıyev. Mahir Əmrəli. Richard. Biçildən sağ cınaha Dani. Abbas dəstək verdi. Dani sol ayağa çəkdi. İsmail Dani. Zərbə alınacaq, alınmayacaq. Hakimə baxır, Dani yerdə qalır, heç nə yoxdur Mandros. Həkçüm şansı, Rəhman topu saxladı, irəliyir, boşluğuna var qarşında Rəhman. Dabo. Dabo yan xəttin yaxınlığında. Çətin də əlbəttə, tək başına orada bir tərəfin. Demək olar ki, divardır yan xətti, əksəriyyətdə isə Qarabağın 3 yıl borcu var idi, çətin idi Dabo'nu ilələnməyi. Qarabağ cərimə meydançasına birisin. 20 saniyə əvvəl daxil oldu maçda ilk dəfə kəskin şəkildə ama zərbə vurmaq alınmadı. Abbas Dani geriyədən meydan tərk edir. Yox, hakimin köməkçisi əks tərəfa alçı göstərdi. Bizim təkrar biraz burada təsadüf nəticəsində top İsmailin qarşısına düşür, sonra isə Daniyə Stankovic imkan vermiş. Bədavi. Begoviçdən solcuna ha, Ailton. Ona top gəlib çatmadı ama Zubirə düşdü, qayda pozuntusu Kirov Petrovdan. Qarabağ tam olaraq kontrollu oynayır, risksiz. İstənilən halda arxada 3-4 nəfər saxlayır Qurban Qurbanovun komandası cuma çıxarkən. Out. Geriyə artıq meydanı tərk edəndən sonra onu meydana qaytarmışdı.
Nöbeti de faul olacak. Abbas Seynov. Dani. Ötüme geri dəyikdi. Namik'den Daboya. Dabo attı. Rəhmanın karşısına topu. Alınmadı. Nefçin bu hücumu. Ailton. Zubir. İsmail. Richard. Zubir. Fol var yine. Yine fol var burada Ömer. Bunu da bu kaydan pozmuştu. Ailton yerde kalır. Başını tutur. Başına da zərbə geldi yəqin yerde olarken. Fol artık burada. Olmuştu sonra da dizi deydi başına ben. Şimdi cərmə zərbəsi. Qarabağdan 5 nəfər gəliblər. Dani topu cərmə meydançasına göndərəcək. Ötürmə gəldi yüksəkdən. Salahə çıxır bir yumruqla uzaqlaşdırır. Manros Abbasla mübarizəsi topu buraxdı Abbas. Neftçi də birdən-birə 5 nəfər orada. İsimir, Tralaxundov, Rauf Əliyev, Mustivar, Boc və İsmail Zulfiqarlı. Qayda pozuntusu yoxdur, oynamaq olar. Dani, Richard, Zubir. Yaxşı mübarizə apardı burada. Petrov əkdum şansını Elçində Rəhman Acıyev. Bu yaxşı saxlaya bilmir. Biraz ləngidi Namik. Maksimi keçdi. Namik Ələskərov ötürmə Mitchell'dən. Keçmədi. Top ilişdi. Orada qaldı İsmail İbrahimli. Dani. Heç yüksək pressingi geriyə qayda pozuldu. Agresiv getdi. Geriyə qaydan pozdu. Hər şeyin fərqindədir və geriyə qaydır. Elçi üçün şübhəsiz ki, güclənmədi Donald geriyə. Bundan sonra əlbəttə çətin olacaq onu. O mövqədən sıxışdırıb çıxartmaq Anton Krivatsov üçün. Anton yeganə üstünlüyü yerli futbolçu olmasıdır. Mərkəzdə mübarizə Richard Yumşaq ötürür. Mahir Əmrəli qola gedir. Mahir Əmrəli yoxsa yoxdur. Mahir zərbə və Salahat. Son anda Salahat topu çıxarır. Sonra isə Petrov topun küncə getməsinə mani oldu, əngəl oldu. İnanılmaz şans əldən buraxdı Mahir Əmrəli. Offside'dan söhbət belə gedə bilməz. Möhtəşəm ötürməkdir Richard Almeyda'dan. Mahir'in vaxtı da var idi, düşünsün. Hara vursun deyə uzaq küncüyü. Yaxşı nişan almışdı. Ən doğru qərar idi uzaq küncə vurmaq, amma Səlahiyyət Ağayev bu zərbənin öhdəsindən gəldi. Yaxşı mübarizə apardı. Kanet topu aldı indi. Hücum-hücuma. Rəhman Acıyev. Sol cinah. Dabo. Abbas Senov toxundu ona. Üstünlük işarəsi Əliyar Ağayevdən. Ötürmə Namik sinəsi ilə saxlayır, amma Begoviç üçün yalnız. Zubir pauzu götürdü. Richard. 25 dəqiqə Mahir Puskula dayandı orada. Tək bətək yollandı amma fantastik şans əldən qaçırır. Şübhəsiz ki, Səlahiyyət Ağayevini qeyd etmək lazımdır. Xeyli tənqid olundu Wales-də səfər maçımızdan sonra, millimizin oyunundan sonra. Kəndi əlbəttə özünü təsdiqləmək üçün alışıb yanır Neftçinin qalkiperi. Ailton. Maksim. Solcuna ha. Ailton orada boşdu. Petrov onu qarşılayır. Ailton Zubir üçün saxladı. Yenə Ailton. Ailton. Qayda pozuntusu yoxdur deyə Əli Ağayev. Oynamaq olar. Kane. Emin Mahmudov. Emin. İrəlilədi. Gözlədi. Ötürməni verdi. İsmail İbrahimli müdafiəyə yaxşı köməyə gəldi və
Topu aldı. Richard. Mitchell. İsmail İbrahimli. Abbas Zeynov. İsmail ayağa top istiyor Abbas. Mehel koymadı buna. Dani. Mitchell. Richard. Zubir. Zubir. Orada var gel Qarabağlı futbolcular boşluk aktarırlar. Mahir de koştular. Abbas Zeynov, Dani. Mahir'den topu aldılar. Monroz. Monroz attı kaçtı. Mitchell topunu bir yerde koyacaksınız. Bu kayda pozuntusudur ama səliqəli davranır Mitchell. Bədavi Zeynov topu uzaqlaşdırır. Geriye ve geriye. Kimisi orada meydanın kenarında kapıcıya ötür dedi ilə geriye de belirleyir. Ömer Bulugov. Nefçi hücumu. Rəhman mərkəzdə açılır. Monroz biraz geride kalıp. Topu en uzaqdadır. Sol cinahda Ömer. Namik. Herhalde çevrildiler. Namik Ələskərov. Namik Ələskərov ötürməsi out. Nefçinindir. Axşı maraqlı oyun izləyirik. Azərbaycan çempionatına intriqanın qaytarılması mənasında ən azı Qüsumun bu hissəsində Nefçi üçün tali yüklü oyun demək olar buna. Kane. Dabo. Emin Mahmudov. Rəhmə Alcımın ötürməsi dəyək deyil. Richard, yaxşı girdi araya. Richard. İlerliyir Richard. Zubir. Yeni Ömer təpədə qalıb ondan. Zubir. Zubir sağa çəkdi. Zubir sola çəkdi. Ötürmə və gol! Bir sola çekti ve kapı xəttinə paralel ötürmə. Ne müdafiəsini uzaqlaşdıra bildilər. Nə Salahita qayıtarkən soruşdura bildi və Mahir Əmrəli. Tamamilə nəzarətsiz qalan Mahir Əmrəli. Bəlkə də karyerasının ən rahat qollarından birinə imza atdı. Richard'ı qeyd etmək lazımdır. Haradan daşıdı topu? Ömer Zubir'i tek koymuşlar elbette. Zubir'i dayandırmak orada çetindir. Salahiyyətin toxunuşu var. Bilmiyorum bunu kapıcıya sef gibi yazak yoksa yok ama çok yakın mesafeydi. Ötürmez bərk edilmişdi, kuvvetli edilmişdi. Ve Salahiyyətin beli oldu ki toxunuşu topun gelip Mahir'e düşməsinə çıxardı. Düz kapı ağzında 2 metrelik mesafeden elbette ki Mahir. Bu şansı elden kaçırabilmezdi. 1-0. Azərbaycan derbisində isə başlayır. İkinci gol cəhdi. Dani ötürməsi Mahir istiqamətinə. Petrov, Mahir və yox, qayda pozuntusu var. Mahir Əmrəli qayda pozmuşdu. Burada mövqeyi unutmuşdu əlbəttə Petrov. Gövdəsini qoyur və Mahir qaydanı pozur. Stankovic. Buludov. Namik istiqamətinə. Yeni Ömer. Petrov. Stankovic.
geriye. Tabocuna ha çekildi. Mahmudov ötürme. Emin çevrilir. Petrov. Uzun oynamaq cəhdi. Burada bədavi hər kəsə allatdı. Yaxşı oynadı bədavi Hüseynov. Və... Nə özü topa toxundu, nə Manroz'un eləməsinə imkan verdi. Yanıldıcı hərəkəti ilə. Bayram Əli mövsümdə ikinci qolunu vurur. Qarabağın 9-cu topudur bu artıq. Deyir ki, 3 dəfə fərqlənib bunu qeyd edir. Demir Mahmudov. Geriyə. Monroz. Geriyə. Dabo. Qaydan top. Mahir Əmrəli Qarabağın əşrizumu. Bordin özündən çıxdı. Epsotta Mahir. Gecikdi ötürmə verməyə. Mahir indi Zubir istiqamətinə. Top düşdü Abdullah Zubirə. Yenə Ömər onunla üzbəyüz qalıb. Abdullah Zubir bu dəfə alada bilmir müdafiəçiləri və top Petrovdan meydanı tərk edir. Küncdən zərb olacaq. Yenə 5 nəfər cərimə meydançasında İsmail İbrahim ikinci topa cavabdə olacaq. Ötürmə. Zərbə alınmır, əksizum da alınmır Neftçilər. Çünki Rəhman topu görmədi. İndi bəlkə Bədavinin səhvindən istifadə edə bilər. Yox, Richard sığortaladı komanda yoldaş. Qarabağ əlbəttə həm oyun olaraq, həm psixoloji durum olaraq yüksəlişdədir. Komanda qruplara vəsiqə qazanıb növbəti dəfə 6-cı il arda-arda. Neftçidə mövsümün əvvəlində bu Yehuda məğlubiyyətindən sonra bir çöküş yaşanırdı. Oyun olaraq da, komandadakı apava olaraq da, hətta mətbuata sızan müxtəlif xəbərlər də bu hiss olunurdu. Lakin derbi hər şeyi düzəltmək üçün əla imkandır Neftçi adına. Qarabağ adına isə bir qədər də özünü daha rahat və inamlı hiss etmək üçün. Rəhmancıyev, Emin, geriyə. Cərimə meydançasına top Bədavidən keçmir. Abbas uzaqlaşdırır, çox da yaxşı alınmadı bu cəhdi Abbas Hüseynovun, Mahmudov. Top Daboya gəldi, qismət oldu Dabo. Manroz istiqamətinə çətindir topa çatmaq. Alınmır da. Qasimir Beqoviç tələsmədən topu indi oyuna daxil edəcək. Kane, Emin Mahmudov irəli, Namik saxladı topu. Namik, Rəhman istiqamətində yaxşı gəldi Neftçi Dabo. Dabo cərimə meydançasında. Top güncə getdi biraz, çətindir burdan zərbə vurmaq, ötürmə də alınmır. Amma yaxşı çıxmışdı Neftçi. Və qayda pozuntusu Vamadu Kanedən. Çox işləyir. Mayli futbolçu ora qədər getdi. Orada mübarizə apardı, amma qaydan pozdu. Qasimir Beqoviç cərimə zərbəsini vurur. Oynamaq olar. Out. Neftçi futbolçu yerdə qalıb. Ömər bu yoxsa... Bəli, Ömər Buludovdur. Həmin o mübarizə anı.
düştü sağ golün üstüne. Ve Bordin de Zubir'in hansı formada kaydana pozluğunu gösterir Rukan Mehmedova. Kalaca bir diyalog orada. İstenilen İtalyan kimi Bordin de danışmayı seven adamdı. El gol hareketleri de yerinde elbette. Oynanan maraqlı anlar. Dani gözel ötürmesi Abbas'a. Geçti daha bir grup getti hazırlığa. Dario Platelas. Ve Turan Velizade. Ve Donald geriye hesap olmuş bir çağrış burada. Elbette onun Neftçi transferi anında Neftçinin təqdimat videosundaki sözleri bir mənalı karşılanmamışdı. Qarabağ azarkeşleri üçün elbette. Biraz acıqlıydı. Həmin o ifadələr. Dani geriye. Ötürmə qeyd edəyikdi. Namik, Kanaya. En solda Dabo var. Topu ora göndərə bilsə təhlükəli olacaq. Göndərdi də ama artıq bədavi yerləşmişdi. Bəndin Manroz'un pressingi bəhrə verir. Out. Manroz vura bilər buradan yenə. İkinci zərbəsi Manroz'un bu dəfə. Dizlərini sadəcə qatladı. Asmir Begoviç və çətinlik çəkmir bu topu dəf eləməkdə. Daha bir yerdə qalan futbolçu Abbas Hüseynov kimi çağırır. Əli Yarağayev. Mübarizə çoxdur bu oyunda. Hər nöqtədə mübarizə gedir. Pauzalarda yaranır. Bu oyundan sonra məşqçiləri, futbolçuları dinləyəcəyik əlbəttə müsahibələrlə. Canlı yayımda, canlı efirdə flash müsahibələrdə əmkanım fəaliyyətləri olacaq. 22:45-də isə İtaliya A seriyası həyəcanı Verona Milan görüşü yaşanacaq Sibis Sport ekranlarında. Və qolun təkrarını izləyirik. Mükəmməl keçid. Richard Almeida'dan irəlilədi, topu daşıdı. Sonra isə Zubir işi gördü. Başı döndü burada əməlin. Salahiyyətin toxunuşu və Mahir əməlidən sadə bir hərəkət. 1-0 Mahirin hələ ki qolu ilə Qarabağ üstündür. Abbas ayağa qalxdı, meydan indi öz gücünə tərk edir, davam eləyə biləcək. Top Qarabağdadır, Begoviç. Otuz birinci dəqiqədə Mahir Əmrəli ilə ki, oyunda yeganə qolu müəllifidir. Stankovic. Geriyə. Stankovic. Namik geriyə. Namik gözləmədən oraya ötürməni, daha doğrusu Rəhman üzr istəyirəm. Və Qarabağ çox yaxşı çıxır pressing altından, Ailton sol cünahda. Mahir Əmrəli, Richard, Mahir, Zubir, Bədavi,
İsmail İbrahimli geriye. Oynamadı. Taptı komanda yoldaş. Richard'ı. Bu da dinamik. Topa müdaxil edir. 43-cü dəqiqə yekunlaşmaq üzrədir. Qarabağın FC görüşündə. 4-cü tura yekun vurur. Bu oyun. Hələ ki 3 maçda səfər. Da oynayan komandalar qələbə qazanıb. Və bu tendensiya pozulur hələ ki bu görüşdə. Abbas Seynov cərimə meydançasına ötürmə. Ömər Bulut uzaqlaşdırdı. Monroz. Rəhman topu itirir. Mitchell. Abbas Seynov çox təhlükəli gəldi Qarabağ. Abbas pauza verdi. Gözlədi ötürməni verir. Qaydan top Zubir. Top ayağından qaçdı. Yaxşı epizod idi Qarabağ üçün amma Zubirin zərbəsi yaxşı alınmır. Səlahiyyət dərhal başladı. Və dərhal da səhifə yol verir. Tani. Növbəti cross sağcınahtan. Heç üçün nefti çıxa bilmir müdafiədən. Mitchell. Richard. Ailton. Richard. İsmail İbrahimli. İtirdi topu. Ləngidi və itirdi. Rəhman. Monroz. Dabo. Neftçi çoxala bilmir hücumdə. İndi yalnız 5-ci, 6-cı futbolçuya gəldi və bir qeyri dəyə götürmə hücumun ləngiməsinə və kəsərliyin düşməsinə səbəb oldu. Emin. Monroz. Rəhmancıyev. Dabo. Tapdı yenə Monrozu. Namiqlə divar ötürməsi cəhdə alınmır. Ailton. Dani yaxşı tapdı. Dani ama iki futbolçu keçə bilmədi. Emin Mahmudov. Rəhman Acıyev. Topu daşıyır Rəhman. Perspektiv işte o. Monroz. Namiq. İndi sağdan Ömər dəstək verdi. Kanı. Yenə Namiq. Kanı. Ömər çıxdı müdafiə arxasına. Maksim Medvedev. Təcrübəli Maksim Medvedev. Oxudu bu hücumu. Top artıq Kanıya gələndə Maksim Mamadunun nə eləyəcəyini anlamışdı. 3 dəqiqə birinci hissənin vaxtına artırılan vaxt bu qədərdir. 3 dəqiqə. Kanıya qarşı burada qayda pozulmuşdu Zubir tərəfindən. Nefçi artıq oyuna başlayıb. Stankovic. Geriyə. Yaxşı keçdi Abbası. Geriyə. Yerli ötürmə. Rəhman. Ona qarşı qayda pozuntusu. Cərimə zərbəsi. Nefçi üçün şans. Təhlükəli nöqtə. Haradasa qapı xəttindən baxsaq biri 25 metrə yaxın məsafədir. Çəpəki xət çəkməliyik, ona görə məsələ. Belə böyüyür məsafə. Rəhmanciyev tərəddüdsüz topu qoydu ora və bütün hər kəsə göstərdi ki, zərbəni özüm vuracaq. Onun Qarabağa qolu var. 3 mövsüm əvvəl. 4 mövsüm. 3 mövsüm əvvəl. 2015-2016 mövsümündə 4 il bundan əvvəl. Baksal Arenada o qol qələbə gətirmişdi Nefçiyə. Cərimə zərbəsindən təbii ki, mən qoldan danışıram. Biraz fərqli mövqeydə var, Eman vuracaq. Geriyə də ola bilər. İşarə gəldi Əli Ağayevdən. Yox, hələ indi gəldi. Geriyə yoxsa Rəhman. Rəhman vurur və top qapını yanından keçirir. Yaxşı zərbə indirmişdir Rəhman, amma Begoviç sanki çatırdı. Küncə hiss edirdi topundan gedəcəyini baxaq. Bəli, bəli, son anda. Biraz arxain idi Begoviç. Amma zərbə pis alınmadı. Üçüncü əlavə edilmiş dəqiqə başlayır. Birinci hissədə Qarabağ 1-0, 31-ci dəqiqədən Ayrəm Rəli vurub yeganə qolu. Qolun müəllifini görürük. Petrov irəli vurdu topu. Dabo. Divardan qaydan kimi top qayıtdı. Dabodan.
Michel'i dövrəyə alıblar ama təcrübəli futbolcu topu itirmədi. Hətta Abbas'a da ötürmə verdi. Abbas'a İsmail, İsmail sürətlidir. Yerlə Mahir bırakır topu. Kaş ki bırakmayardı. Əksində daha təhlükəli ola bilərdi. Qarabağın Nefçinin əks hücumu Mandros. Son şanslı bu yəqin ki Nefçi üçün. Dabo. Dabo ürəlliyir. Dabo. Ünvan axtarır Dabo. Nəhayət ötürməni verdi. Maksim topu uzaqlaşdırdı və Əliyan Ağayev birinci hissəni bitirir. 77-ci qarşılaşma Azərbaycan Premier Liqası çərçivəsində Qarabağ Neftçi arasında. Topas Azərbaycan Premier Liqasının 4-cü turu. Sonuncu qarşılaşma və Bayram Əlinin 31-ci dəqiqədə vurduğu qol elə ki yeganədir. Qısa fasiləyə ayrılır. Siz kanalı dəyişmirsiniz. İkinci hissədə yenidən burada olacaq. Adımız, canımız, ruhumuz, Qarabağımız. Milyonlarla Azərbaycanlı ürək sizinlə döyünür. Qarabağ Futbol Klubunun baş sponsoru Azərçay doğma komandamıza uğurlar arzu edir.
Yenidən Azərbaycan futbolunun məbədində Tofiq Bəhləmov adına Respublika stadionundayıq bugün və son illərdə əksər hallarda olduğu kimi Qarabağ meydan sahibidir Neftçi ilə üzə gəlinir Topaz Premier Liqası daha doğrusu artıq sadəcə Azərbaycan Premier Liqasının 4-cü turunun sonuncu bağlanış qarşılaşmasında ilk 45 dəqiqədən sonra meydan sahibi hesab olunan Qarabağın 1-0 hesablı üstünlüyü var. Yeganə qolun müəllifi Mahir Əmrəlidir. Oyunun 31-ci dəqiqəsində o Zubirin ötürməsindən sonra fərqləndi və əgər 45 dəqiqəni qısaca icmalını versək, Qarabağın ərazi üstünlüyü var idi. Ümumən də bir çox məqamlarda Qarabağ üstünlüyü, amma Neftçinin də təhlükəli epizodları var idi. Qolun təkrarını izləyirik. Richard bu qolda çox böyük pay sahibidir. O Daniyadan topu aldı, mərkəzdə onu rəqibindən xilas elədi. Daşıdı, Zubirə ötürməz. Zubir isə texnikasını işə salıb Mahirə ala qol vur dedi. Yol üstü əlbəttə topun Salahiyyətə toxunduğunu da qeyd etmək lazımdır. Bəlkə də bu öz təsirini göstərdi. Topun sakitcə, rahatca, müqaviməsi şəkildə Mahirin qarşısına düşməsinə. Amma Mahir oyundakı ikinci qol imkanını reallaşdırdı. Ona qədər təkbətə çıxmışdı, fərqini də bilməmişdi. Milli komandamızın da forvardı. İlk istəyən statistik məqamlarına baxırıq, görürük ki, zərbələrin sayı eynidir. Amma Qarabağ 3 dəfə qapı istiqamətində düşüb, 2 dəfə Neftçi və ikisində Asmir Begoviç inamlı oynayıb. Hər iki tərəf bir dəfə gün zərbəsi yetirib. Qayda pozuntuların sayı çox deyil, amma az da deyil. Kifayət qədər gərgin və sərt oyun gedir və topa yiyələnmə dənənəm olaraq Qarabağın tərəfindədir üstünlük. Fasədə dərhal göz gəzdirdi. Məşqçilər dəyişikliyə getməyib. Qurban Qurbanovun elə bir səbəbi yox idi. Bunun üçün Neftçi də komandan başməsi Burdin də heyəti dəyişməyib. Bu futbolçulara güvənir. Etirazı var hakimlərə. Birincisində 1-2 dəfə dördüncü hakim Orxan Məmmədovla dialoqunu bizim rejissor tutdu, ekrana gətirdi. Amma əməkçilərin işi hakimdən narazı olmaqdır. Həmçinin də oyun komandalarını oyuna yaxşı hazırlamaqdır. Futbolun tərkibi səsində bunlar Əli Ağayevin idarəçiliyinə ilk 45 dəqiqədə hər hansı bir daş atmaq mümkün deyil demək olar. Zahir Tağızadə də hakimin yanında Əli Ağayev işarəm verdi. Fail start. Amma hər halda ikinci əhdə Qarabağ ikinci hissəyə başlayır. Bədavi Hüseynov irəli vurur. Heyətlər belədi. Qarabağın qapısında Asmin Begoviç qoruyur. Müdafiənin sağında 30 Abbas Hüseynov, solunda 3. Ailton mərkəzdə 5 nömrə Maksim Medvedev və 55 Bədavi Hüseynov. Dayaq zonasında 2 dayaq yan müdafiəçi 8 Mitchell, 20 Richard. Onların önündə mərkəzdə 18 nömrə İsmail İbrahim oynayır və hücum üçlüyü solda 17 Zubir, sağda 10 Dani və hücumun mərkəzində 11 Mahir Əmrəli, baş məşqçi Qurban Qurbanov. Neftçi heyəti qapıda bir Səlahət Ağayev. Müdafiənin sağında 26 Ömər Buludov, solunda 77 Donald Geriye, mərkəzdə 6 Vayasla Stankoviç, 25 Kirill Petrov. Dayaq zonasında 8 Emin Mahmudov, 36 Mamadou Kane. Hücumda sağ cinahda 7 Namik Ələskərov, mərkəzdə 17 Rəhman Acıyev, solda 28 Joseph Monroz və mərkəzdə də 9 nömrə hücumda Bagarina, bu baş məşhur Roberto Borzin. Əli Ağayev oyunu idarə edirsə, bizi sportda Azərbaycan Premier Liqasının 4-cü turunun bağlanış oyundan Neftçi Qarabağ görüşünə baxırsınız. Ayaltın irəli ötürmə, Mahirdən topu qəbullədi, sonra irəlilədi, yerdə qalır, qayda pozuntusu yoxdur. Tribunadan fit gəldi, amma futbolçular dayandılar, çünki Ayaltın zədəsi ciddi ola bilərdi, belə bir ehtimal var idi. Neftçi futbolçuları özləri topu meydandan çıxartdılar. Toqquşdular burada Petrovla Ayaltın. Səlim Mahmudovun da müdaxiləsi var orada. Və hakim atışı ilə oyun bərpa olunacaq. Yeni qaydalara əsasən hakim topu Basilə top zamanı oyuna atarkən yanında yalnız bir komandanın, topu sonuncu olan komandanın futbolçuları olmalıdır. İsmail İbrahim ilə yaxşı mübarizə apardı. Topu aldı Abbas Hüseynov. Dani. Dani. Abbas dağından dəstək verir. Geriyə sürüşmə fəndi boşa çıxır. Abbas yerlə ötürmə. Mahirəm Əlinin top gerisinə düşdü. Emin Mahmudov. Ömər. Ömər Buludov.
Petrov. Stanković. Geriye. Yine Stanković. Neçim Evgeyi hücum kurmaya çalışır. Elbette Qarabağ ortada çok sık oynuyor. Qarabağın en güçlü tarafı orta xəttidir. Hem müdafiədə, hem hücumda. Müdafiəsini, yani o xətti yarmaq da asan iş deyil. İstənilən komanda üçün. Bu Mitchell'dir. İkinci cəhddən geri götürmələdi Abbas. Sərbəst oynayır Qarabağlı futbolçular. Dani. Cinahı dəyişdi. Ailton. Maxim. Richard. Mitchell. İsmail İbrahimli. Dani. Tapdı ki xəttin arasında Zubiri. Zubir. Zubir pauzu götürdü. Zubir sol ayağında top. Zubir irəliyir. Sona qədər zərbə vurmadı. İrəliləməyə çalışdı. Alınmadı. İndi ikinci şansı Neftçilər. Əmaciyev. Sürətlə Namiq çıxdı. Namiq Ələsgərov. Wilton çatdı ona. Namiq. Emin. Kane. Çox ləng davrandı Neftçi futbolçular. Yaxalamaq olardı Qarabağı. Müdafiədə azlıqda. Manros, Rəhman Acıyev. İstənilədi Ömər Nola gəldiyini, amma top biraz arxaya düşdü Manros. Rəhman. Adi epizodda topu saxlaya bilməməsi Nefçinin perspektivli hücumunun boğulmasına gətirib çıxardı. Stankovic. Emin Mahmudov. Dirdi topu. Mitchell, Bahir, Dani, İsmail İbrahimli. Çok inanılı oynuyor İsmail. Richard. Top hatta hala toxunsa belə orada qayda pozuntusu deyil. Deyə bilərsiz ki, yeni qaydalar var. Yeni qaydalar var. Sizə yalnız futbolçu gol vurarkən və gol vuracaq dərəcədə çarpıcı üstünlüyü əldə edirsə istənilən ələ toxunuş qayda pozulusu kimi qeyd alınır meydan mərkəzində. Belə hesab olunur. Ailton. Zubir ona düşündü amma Zubir oranı düşünməmişdi. İkinci isə biraz lənk başlayıb. Qeyd edəyək. Dabo. Geriye. Geriye elbette Qarabağdakı kimi sürətli cinah reytlərini görmürük. Formada deyil. Toplanış keçməyib futbolcu. Mən ustalıq səviyyəsi yüksək oyunçudur ama elbette tam geniş anlam tənəmək toplanışını keçməmək təsirini göstərir. Namiq Ələsgərov. Ömər. Namiq'i düşündü, topu Ailtona dəydi, Namiq mübarizə aparır, cərimə meydançasına ötürüm eləmədi, topun qapı xəttindən keçməsini gözlədi, üçüncüdən zərbə olacaq. Birinci isə Neftçinin 3 təhlükəli zərbəsindən ən təhlükəlisi ilə üçüncü zərbəsindən sonra vurulmuşdu, Stankovic başda zərbə indirmişdi. Yenə Rəhman topun arxasında, yenə Neftçi böyük qüvvə ilə gəlib, 5 nəfər cərimə meydançasına 6-cı da daxil oldu, Rəhman ötürməsi yenə yüksəldi, başda zərbə, amma Begoviç yerindədir bu dəfə. Zərbəni Petrov vurmuşdu, Begoviç əla seçdi mövqeyi və top düz qucağına gəldi. Emin Mahmudov. Petrov. Kane. Emin. Rəhman. Namiq istiqamətinə maksimumdan bir gövdə, yarım gövdə irəlidədir və çətinlik çəkmir Qarabağın müdafiəçisi, kapitanı burada təhlükəni sovuşdurmağa. Namiq oyundan kənar vəziyyətdə idi, ona görə oyun dayanmasın deyə
Topa müdaxil eləmədi. Neşin yüksək pressingi var indi. Qarabağ çıxmağa çalışır. Tam dolaraq alınmır bu. Kanı bir dəfə qaydan pozmadan topu aldı. Namik. Allahdır əqibi. Dışarıda Çinçinə mübarizə. Namik qalxdı ayağa. Ömər Emin Mahmudov. Kanı gəldi. Ötürmə cərimə meydançasına Maksim uzaqlaşdırır. Dani geriyə mübarizəsi. Geriyə qaydanıb pozub ama belə başa düşdüm ki, Eliyar ağa ev üstünlüyü işarəsi verdi. Mahir Əmrəli. Out Qarabağın. Efsanın təkrar Rəhman ötürməsi və Petrovun başla zərbəsi qabaqlamışdı Miçeli. Amma Begoviç də inamlı oynayır. Nefsin daha bir hücumu Emin Mahmudovun irəli ötürməsi. Yalnız rəqib var orada. Maksim Medvedev. Zubir. Çok rahat alladı rəqiblərini. Ayıltan gəlmə meydançasını ötürməyə Petrov qarşılayır. Richard. Saxlat topu Zubir üçün. Zubir. Dani. Yenə solcuna ha Ayıltan. Ondan daha bir ötürməyə yenə Petrov qarşıladı. Bu dəfə Neftçi futbolçu təkdi. Ömər Buludov. Ömər açığı burada bilmədi neyləsin. İrəli vurur və qeyri dəyi götürmə alınır. Dörd gün sonra ayın 19-unda Qarabağ bu arenada Sevilyan qəbul edəcək. Artıq La Liga'nın lideri bugün Alaves üzərində qələbəli lideri yüksəldi. Julen Lopetegin komandası və Bakıya yüksək var o yerdə gəlir. Zubir. Cərimə meydançasına daxildi, yıxıldı bu. Qalx ayağa işarəsi Əliyar Ağayevdən. Sadəcə küncdən zərbə oldu hücumun davamında. Amma Əliyar Ağayevin açığı burada simulasiyaya görə sarı vərəqə göstərməsi də gözlənildi. Təkrarı izləyək. İzləyəcəyik indi. Əlbəttə qayda pozuntusu yoxdur. Əliyarın tam haqqı var idi ki, biraz simülasiya görə sarımaya göstərsin, amma hər halda çox dərinə varmadı FIFA referimiz. Monroz ötürmə ilə çıxmağa çalışır Neftçi. Emin Mahmudovdan irəli Dabo. Hər yerdə Qarabağlı futbolçu var. Rəqabət altındadır Neftçi futbolçular. Geriyədən uzun ötürmə namı gələsi gəlib bu ötürməyə hazır deyil. Rauf Əliyev hazırlaşır. Qarabağ yetirməsi meydana çıxacaq. Kim əvəzlənəcək? Bu da bir sualdır. Zubir. Rəhman. Topu aldı ondan. Ömər Buludov. Namiq Ələskərov. Rəhman istiqamətinə. Amma Richard alladır ama müvazinətini qoruya bilmədi. Yıxıldı, qaldı. Burada isə Kane qaydan pozub. Kane çox qayda pozur ama prinsipcə bu onun elə işi. Silahı Ali Gölgünüz istirəm Rauf Əliyev. Rəhman Acıyev əvəzləyir. Bu Manrozun mərkəzə çəkilməsi tam onun cinaha düşməsi ola bilər. Ya da elə hər şeyə bəlkə olur. Dabo sadəcə biraz qeyrindən oynayacaq. Oyundan kənar vəziyyət var. Mahir Əmrəli offside-dadır. Qarabağda da dəyişiklik yazılır. Xaymar Romero.
meydana çıkacak. Nami Gerençkarov. Nami Rauf istikametine düşünce Maksim Medvedev araya girdi. Kanaya yakışı mübarizə apardı. Dabo. Çok kurdalandı orada topla. Ötürme anını itirir. Abbas Seynov. Dani. Zubir istikametine Dani. Dani. Zubir. Sola. Richard'a. Kanaya yine mübarizə apardı. Yine topu aldı. Nami Gerençkarov. Bizden bu. Kanada değildi Manroz. Şimdi Kanada'dan ötürmesi olcuna ha geldi geriye. Rauf Aliyev'in hareketi istikamette çelme meydançasına daha kolay. Rauf bedavi imkan vermedi. Michel. Abbas Seynov. Medvedev'den Zubir istikametine çok yaxşı ötürmeye deyikdi. Oyuna kadar vəziyyəti yoxdur Zubir. Petrovla üzbə üzdü Zubir. Kerem Medvedev'e daxil oldu. Zərbə indirmədi. Sola çekti ötürme. İsmail İbrahimli ve son anda orada. Donat Kirilov için ikinci goldan xilas edir. Real goldan xilas edir. İsmail İbrahimli dördüncü golunu vura bilərdi mövsüm. Ama Donat Kirilov xilaskar rolunu oynuyor. Dəyişikliyi Qarabağda 60-cı dəqiqədə Dani yerini Jaime Romero'ya verir. Meydan tərk elədi Dani. Bir İspanyalı çıxdı, digəri Jaime Romero Gomez oyunda. Mövqeyi də dəyişikliyi Jaime sağ cinahda yer alacaq Əliyevizdə də cərimə. Daha doğrusu künc zərbəsini yerinə yetirəcəkdi. Ön dirəyə doğru və Zubirin zərbəsi səlahiyyət sayılığı itirmir. Dərhal başladılar. Dabo. Manroz. Kane. Sağda Ömer top istəyir. Kane gördü onu. Ötürməni verdi. Ömer Bulunur. Emin Mahmudov. Geriye. Az qala topu itirəcəkdi Qarabağlı futbolçular, amma outda bitdi hər şey. Və Qarabağın real gol imkanını təkrar hər şey müdafiədən başladı. Zubir burada. Rahatladı topu İsmail İbrahimli için, amma gənc futbolçunun zərbəsi pis vurmamışdı, küncə vurmuşdu. Son anda o topun qarşısında geriyə peyda oldu. Dabo. Top yenə meydanı tərk edir. Nefşili futbolçulardan. Nefşi için talih yüklü karşılaşma olduğunu ben birinci sene demiştim. Belki elbette indiden tezdi. Genişli prognozlar vermeyen mənasında fikrimi bitireceğim bu hücumdan sonra. Oyundan kenar vəziyyətdən Mahir Əmrəliydi. Ona göre topa kaçmır ve bu hücum belə boğulur. Bəli, uzun genişli prognozu vermeyen mənasında 4. tur hələ heç nədir. 24 qarışma var herhalde bundan sonra. Ama Neftçinin özünün en əsas çempionu, oradaki əsas rəqibi Qarabağı birdən-birə 9 xal irəli bırakması ki, eğer bugün Qarabağ görüşdə qələbə qazanarsa xalını 12'ye yükseldecek, Neftçidə 4 kalır, 8 kalır fərqin olması özü. Psixoloji cəhətdən çok büyük yük olacak Neftçiyə. Mövsüm gelişinde bunu aradan kaldırmak asan iş olmayacak. Mandros, Kerem Mendaşasına daxil olmağa çalışır, Abbas imkan vermir. Ötürməklə çıxır Qarabağ, en çetin vəziyyətdə belə Qarabağ ötürməklə çıxır. Və hələ ki, mənə gəlir ki, bu 63 dəqiqə, 62-63 dəqiqəsində Qarabağın göstərdiyi futbol ona azar keçilərinə Sevilla rəfəsi ümit verir. Mahir Əmrəli. Mahir gözlü komanda yoldaşlarını, Mahir, Richard'a ötürme, Richard vura bilər buradan. Richard'ın zərbəsi müdafiəçi Stankovic'dan qayıtdı. Ailton, Ailton. Allah demini, Ailton. Dribbling işe koşur. Yerdə qalır, heç nə yoxdur, oynamaq olar deyilər Əli Ağayev. Emin Mahmudov. Manroz.
Lenk geldi Nefsi. Çok lenkli hücumda. Rauf Aliyev. Kane. Emin Mahmudov. Ömer Buludov. Namik. Maksim ayağında oturup. Aman vermedi Namik'e Maksim. Petrov. Rauf Aliyev. Manros. Solcuna ha. Dabo. Cermi meydançasına ötürme. Maksim'den. Sef gözlüyor Rauf. Muskuda dayanmıştı ama. Maksim artık. Nəhəng təcrübəyə malik futbolçudur Qarabağda. Belli qədər ən çox oyun keçirmiş futbolçudur. Hayatın yerdə qaldığı episodun təkrarı var. Nefçi hücumu cərimə meydançasına daxil olmağa çalışırlar. Alınmır geriyə burada. Qaydan pozmayıb deyir Əli Ağayev oynamaqlar. Geriyə. İki nəfər cərimə meydançasına top gözləyir. Geriyə ötürməsi. Ayaltını uzaqlaşdırır. Manros. Manros zərbə. Begoviçdən qaydan top ikinci ömrədə. Təcrübəli qapçı. Topu sinəsinə sıxır Asmir Begoviç. Doşa balmışdı, bal çıxıb Asmir Begoviç. Çox inamlıdır. Düzdür burada iti bucaq altından zərbə indirilmişdi. Qazar keçlərindən bir təzahürat Begoviçin şərəfinə. Tezliği ve tempo artırmalıdır əks halda. Heç ilə nail ola bilmir bu maçda. Qarabağın hücumu. İsmail İbrahimli. Sürət yığı cərimə meydançasına daxil olur. Zubir. Fərq artırma olan. Zubir. Ve qapı dirəyi. Həm Petrov sonra isə qapı dirəyi Nefçini ikinci qoldan xilas edir. Qarabağ ikincisində fərqət də böyük fərqə hətta çatdıra bilərdi. İki dəfə 100% gol imkanlarından buraxaq Ağdamlı futbolçular. Maksim Medvedev'dən irəli ötürmə. Cərimə meydançasına çox rahat daxil olur Qarabağ. Penalti nöqtəsi üzərindən iki dəfə zərbə indiriblər ikinci hissədə. Petrovdan irəli. Rauf endirdi topu Manro istiqamətinə bədavi. Yaxşı təmizlədi burada. Ötürüb alındı Mahir Əmrəli. Oyundan kənarı vəziyyət var. Ofsayddadır Qarabağın forvardı. Episodun təkrarı çox gözəl ötürmə Mişeldən. İsmail İbrahimli baxın necə ağıllı davranır, necə gözəl oynayır, inci oynayır bu futbolçu. Topu qarşılatıb sürətlənməyi, sonra Zubirə al vur dedi, amma ikinci dəfə Nefçinin müdafiəçisi son xilaskar rolundadır. Bundan əvvəli geriyə indi isə Kirill Petrov və sonra da qapı dirəyi. Dabo qalxdı oynaya bilər. Namik Ələskərov. Namik bitirdi. Qalxıb mübarizə aparmağa çalışır. Heç nə alınmır Zubir. Sağdan İsmail İbrahim Laçılın mühtəşəm ötürmə. Yox, Romero düzünü istəyirəm. Romero, Jaime Romero, sonraki en tehlikeli yeridir. Sağa çekir, zərbe indirir Stankovic'den. Tokunuş vardı, oradan da çok güzel ötürmeydi Zubir'den. Başını kaldırdı, gördü boş sonanı. Geriye dönmeye gecikmişti. Buradaysa Mahir Emre'nin oyundan kenar vəziyyətdə olduğu episodun tekrarı dəqiq qərar hakimi. Köməkçisindən və operatorumuzun da gözündən, objektivindən yayınmır bu episod. Nefçi boşluqlar verir. Şəhər həkim, Qarabağ həkim onlardan istifadə edə bilmir. Burada da oyundan kənarı vəziyyət var. Hakim köməkçisi Akif Əmrəli bayrağı yenə qaldırmışdı. Emin Mahmudov. Buludov. Dabo. Rauf istiqamətində. Rauf. Solda Manroz var. Yenə lənk gəldilər, amma hər halda top Nefçidədir Rauf, Manroz, Emin Mahmudov sağa baxdı, iki dəfə baxdı, üçüncü dəfə baxdı.
Mərkəzə ötürmə. Kane, Namiq Ələskərov. Yaxşı hücum elçidən. Ötürmə cərimə meydançasına. Bədavi qarşılayır. İkinci top. Ömər Buludov endirir. Maksim Medvedev əllə toxunub yoxsa yox. Əli Rəqayev yox deyir. Əksüm şansı. 2 nəfər qabili elçidə müdafiədə. 3 nəfər Qarabağ gəlir sağdan. Xaymi açılır. Çox gözəl apardı Mahir Əmrəli müdafiəçini. Xaymi, Xaymi, Xaymi və zərbə vurulanı tapılacaqmı? Zubir və 2-0. Oyundan kənar vəziyyət yoxdur. Və Abdullah Zubir 69-cu dəqiqədə biraz uzatdılar. Amma hər halda Qarabağ bu uzun hücumun sonunda fərqi artırmağa bacarır. Bəlkə də intriqaya son qoyulu görüşdə 69-cu dəqiqədə Abdullah Zubir oynayan yaxşılarından biri, bəlkə də ən yaxşısı qol ötürməsində bir də qol ola bilir. Mənə bəsdə dəqiqə qaranlıq qalan məqam. Bu epizodda top Maksimin əlinə dəymişdi, yoxsa yox. Yox, burada sinədi, heç nə yoxdur. Belə bu hücumun tamamında Maksim topu uzaqlaşdırdı. Baxın görün Mahir necə aparır Stankovic-i. Bomboş qaldı Xaymi. Xaymi əslində ləngimişdi zərbə vurmağa. Yıxıldı da. Amma Zubir fərqlənir. Bu anda mən nəzərdən qaçırdım. Zubir ofsaytda idi, yoxsa yox top Xaymin ayağından çıxan anında ofsayt kamerasından görəcəyik. Yəqin ki yox və Zubir yaxın küncə topu 9-luğa göndərir 2-0. İstefa sədaları yəqin ki, Neftçi tribunasına baş məşqin ünvanında böyük ehtimalla. Çox çətin vəziyyətdədir Neftçi. Əla formada oynayan olan və çox gözəl futbol oynayan Qarabağa qarşı görüşdə. Son 20 dəqiqəyə məğlubiyyətdən qaçmaq üçün minimum 2 qol vurmalıdır. Namiq Ələskərov, ötürmə, keçmir Bədavi Hüseynov. Canavar kimi mübarizə apardı bugün Bədavi. Demək olar ki, səhvsiz, demək olar ki, ideal oyun Bədavidən. Xaymi. Meydana çıxandan 2 dəfə sağ cinahda boş zonaya daxil olub və 2 dəfə də ora qayıtmağa geriyə gecikib. Sələdi Qurban Qurbanov sağ cinahda. Geriyenin tam olaraq formada olmadığını gördü əlbəttə ayının gedişində. Sağ cinahı dəyişdi. Daimdan fərqli olaraq Xaymi cinah boyu oynayır. Daim mərkəzə çox meyillidir. Düzdür, Xaymi özü də sol ayaqlıdır və xoşlayır. Cinahdan topu qəbul edib cərimə meydançasına tərəf mərkəzə doğru meyillənsin, amma daha çox cinah boyu oynayır. Və o boşluqdan yaxşı yararlanır Qarabağ hələ ki. İkinci qola qədər daha 2 dəfə fərqlənə bilərdi Qarabağ. Daha erkən həll edə bilərdim məsələni, amma 2 dəfə Neftçi müdafiəsi son həddə inamlı davranmışdı. Topun hətta Salahiyyətə qədər gəlib çıxmasına imkan verməmişdi. İndi meydan mərkəzində pressingi Neftçinin. Namiq Ələskərov, Emin Mahmudov, Ömər, yenə Emin, Rauf. Mərkəzdə sadəcə topu Namiq ötürmək lazım idi. Rauf bu elementar işin öhdəsindən gələ bilmir. Uzun ötürmə Mahir Əmrəli sürətlidir. Səlahiyyət çıxdı, uzaqlaşdırır və onun bəxtindən qaydan yerdə, topu qayıtdığı yerdə yalnız Kane var. Mamadu Kane. Emin Mahmudov. Rauf, Emin. Kane. Stankovic. Geriyə. Sol cinaha. Dabo. Dabo sağa çəkdi. Zərbə vura bilər. Dabo zərbə indirir. Bədavidən top qayıdır. Geriyə. Ondan zərbə və qapı çatı. Qaydan top. Namiq Ələskərov mübarizə aparır. Və Begoviç belə kömək eləməyəcəkdi. Geriyənin sabiq komandasını qolla cəzalandırmasına qapı çatı. Qarabağın köməyinə çatır. Əla zərbə idi Donald Geriyədən. Platinas meydana çıxacaq. Oyunda pauza yaranan kimi. Manros, Rauf Əliyev. Dabu apardı mərkəzə. Futbolçuları Rauf sola ötürmə verməyə vəzində mərkəzə meyilləndi və orada bədaviyyə mübarizəni uduzur. Xaymi Kane ilə mübarizə aparır. Yenə top itkisi Rauf Əliyev. Geriyə. Geriyə. Emin Mahmudov. Arxası qapıyadır. Michel köməyə gəlib və top Michel'dən meydanı tərk edir. İkincidən zərbə Əli Rəqayev
dəyişiklik işarəsi verir. Geriyeli zərbəsinin təkrarı. Çox gözəl zərbə idi. Ümumiyyətli və dəqiq zərbə idi. Amma qapı diri hər halda. İndi mənim dayandığım nöqtədən hiss olmadı topara dəydi. Mənə gəldiyi qapı çatı idi. Amma hər halda qapı diri imiş. Labo meydanı tərk edib. Platinas oyunda. İndi Monroz üçün ağa düşəcək böyük ehtimalla Platelas düşmə yaxın oynayacaq orta xəttdə. Küncdən zərbə Emin Mahmudov. Türmənin verdiyi Begoviç rahatdır. Çox rahatdır. Nəhəng qalkiper. Mənə gəldi ki, heç tullanmadı da topu orada götürmək üçün. Richard Almeida. Bomboşdu meydan mərkəzində. Sağcına Haxaymiyə, yenə geriyə gecikib meydan mərkəzində orada gəzişir. Gəzə-gəzə geri qayıdır, amma ona ehtiyacı olmadı, Stankovic topu aldı. Monroz. Özür Monroz. Kane. Yenə Kane çevrildi, topu itirdi. Qarabağın hücumu burada indi Platela 8-cü şansı Neftçidə. Emin Mahmudov. Geriyə, baxır cərmə meydançasına, qara-qara meydan kərarında hazırlaşır. Pauzan gözlüyü ki, oyuna daxil olsun, orta xətti gücləndirəcək kəmiyyətlə. Platelas. Və itirdi, Xaymi. Michel. Bu oyundan açığı darmadağın iyi gəlir. Medvedev. Abbas Zeynov. Qarabağ çox sakindir, çox rahatdır, çox inamlıdır. Və birincisi də demişdim, istərdim təkrarlayım. Hər halda Qarabağ azərkeşlərinə məncə bu oyun ümid verdi. Qarabağın göstərdiyi futbol Sevilya ərəfəsində. Nəticə və qələbənin gətirdiyi psixoloji, o ruh yüksəkliyi, o öz yerində olacaq. Amma oyun olaraq da komanda çox inamlı görünür. Çox komplekləşmiş, çox tam bitöv görünür. Üstəlik nəzər alaq ki, 100% optimal heyət deyil. Məsələn, Rəşaddakı meydanda ola bilər, Maksim Cinahda oynaya bilər. Həmin görüşdə Xaymə iki dəqiqələrdən böyük ihtimalla meydanda olacaq və s. Muharrəm Əli meydanda yerdə qalıb. Əvəzlənir elə 77-ci dəqiqədə. Hələ ki, bu ana qələbə qolunun müəllifidir. İlk qolun müəllifi Muharrəm Əli 77-ci dəqiqədə yerini Qara Qarayevə verir. Qara meydanda indi mən sistemə baxıram, Zubir mərkəzə keçdi, belə görünür, ya indi biraz baş sındırmaq lazımdır. Bəli, Zubir mərkəzə keçdi, İsmail İbrahimli solcunaha, dayaq zonasında Michellə. Qara elə və Richard oynayacaqlar, 4-3-3. 4-1-4-1 də demək olar. Baxaq. Emin Mahmudov. Ömər Buludov. Neftçi itirir topu, dərhal Kane aldı. Mənə gəlir ki, Kane bugün Neftçinin oyununda az saylı parlaq nöqtələrdən biri idi. Və ikinci qol təkrarı. Burada əlbəttə ki, ofsaytdan söhbət gedə bilməz. Xaymə topu aparır, yıxılır.
Burada Mahir oyundan kenar vəziyyətdədir. Amma Zubir deyil əlbəttə. Zubir ofsaytda deyil, açıq-aşkar. Və heç nə yoxdur əlbəttə. Tərtəmiz qoldur. Mahir toxunsaydı, o başqa məsələ. Neftçi hücumu 79-cu dəqiqə artıq. Qarabağ 2, Neftçi 0. Neftçi 2-ci topa daha çox yiyələndi. Amma bunlar daha çox bu topa yiyələnmə divarı döyəcləməyə bənziyirdi. Demək olar ki, kəskin ötürmələrlə yara bilmədilər Qarabağ müdafiəsində. Hələ ki, bu ana olan mənzərə belədir. Amma qədər Əsgərovla Emin Mahmudov burada əlbir olub Xaymeni yıxdılar. Qaradan dribling, onu da gördük. Amma itirdi topu. Manros, Kane, Manros. Petrov. Emin Mahmudov. İndi G meydan daxil olacaq. Böyük ehtimalla Zubir əvəz deyəcək. Magaya Giyə, Neftçi hücumu, Kane, sağcına Hammer Buludov, gəlmə meydançısında 3 nəfər var. Ömər ötürmə verməyə imkan tapmır. Sola çəkir Kane, Emin. Platelas. Manros. Hər halda topu xilas elədi, ötürmə dəydi. Rauf Əliyev top kapı üstündən keçir. Fərq azalda bilərdi Neftçi. İnanılmaz şans Rauf Əliyevdən. Çox belə itinasız zərbə indirdi sanki Rauf. Manros mübarizə aparmışdı. Dişi ilə dırnağı ilə topu onunla mübarizə apardı. Və ötürməni də verdi Raufa. Yaxşı əlverişli mövqeydi Neftçinin hücumçusu üçün. Baxın. Sadəcə top atıldı son anda onun qarşısında və zərbəsi. Yaxşı alınmır. Bəli, Abdullah Zubir meydan tərkini 81-ci dəqiqədə ikinci qolun müəllifi və oyuna Magaye Giyi daxil olur. Qarabağda bitti limit. Qurban Qubavın əvəz etmə limiti qolun təkrarıdır Zubirin özünü ilə. İştirak elədiyi hücumda özü də son nöqtəni qoyur. Meydan mərkəzində, düz mərkəz nöqtəsinin üstündə Richard'a qarşı köbutluq Kane tərəfindən. Qara Qarayev. Xaymə istiqamətdə topa çatmır İspanyalı futbolcu. Ömər Bulodovdan top meydanı tərk edir. Neftçi şairəsiz görünməyə başlayır artıq. Salahiyyətdən irəli. Rauf Bədavi mübarizəsi top. Maksimdə qaldı, o da irəli vurdu. Geyi ofsayddadır. Saç düzümündə yüngül dəyişiklik var Magaya Geyinin. İsmail İbrahimli. Və qapçıya oynuyor Ayaltan Asmir Begoviç. Bitirdilər. Monroz. Qara ilə çiğin-çiğinə mübarizəsi. Qara topu aldı. Xaymer Ömer 3 nəfər qalıb. Neftçi müdafiədə Xaymer atıb qaça bilər. Amma alınmadı bu. Emin Mahmudov. Monroz. Namik. Monroz. Namik sola keçib. Platılı sağda oynuyor. Monroz mərkəzdə. Rauf. Hücumun mərkəzində geriyə demək olar ki, Dala qayıt var, orada oynuyor. Kapı qəbul edir Donald geriyə.
Mahmudovdan ötürü mən Rauf Eliyev o topa çata bilməzdi. 83 dəqiqəni xatırladım maçdan sonra iki komandanın məşqçiləri və futbolçulardan kiminləsə söhbətləşməyə çalışacaq. İmkanım xəyalə şahlarla orada olacaq. Yəni dərhal sağollaşmayacaq. Çünkü 45 neyse Verona Milan oyunu var. Sivisi Sport'ta canlı İtalya ASLS'ye canlı bizde yaşayacaksınız. Begovic topu oyuna daxil edildi. Zayıf yol verir, topu meydan tərk elədi. Emin Mahmudov. Kane. Petrov. Heç bir variantı yoxdur irəlidə və Salahət oynamağa məcburdur Kirill Petrov. Hayaltın mübarizə Andor top meydanı tərk edir. Emin Mahmudov. Richard Almeida ayakta kaldı. Döktürmeye geyi. Petrov topu aldı rəqibdən. Manros. Manros. Dirəkliyini çox ala bilmir. 4 nəfərlə 6 nəfərə qarşı gedirlər. Əlbəttə çətindir Kane. Sağ cinaha. Platelas. Top meydandadır. Ama Platelas'ın ötürmək istəyik deyil. Artıq 85-ci dəqiqədir. Ömər Buludov. Emin Mahmudov. Ömərə qarşı köbürtlük. İsmail İbrahimdən dərhal başladı. Emin Mahmudov. Platelas. Atıb qaçmağa çalışır. Top Maksimə dəydi. Küncə gedir. Küncdən zərbə. Begovic hamını tanıyır artıq. Bir-bir hamını çəkdi. Çağırdı. Riçi İsmail. Deyə ötürmə Platelasda Begovic çıxdı və inanılmazdır. Və da beləcə özünü yerə atdı. Əlbəttə oyunun bərpasından gitmək üçün, amma baxın necə inamlı əllərini uzatdı orada. Heç çətinlik çəkmədi. Daha bir İsmail meydana çıxacaq. Bu yəqin etkinin gənc oyuncusu İsmail Zülfüqarlı. Biçili yerdədir. Dəyişirik. Namiqəl Əskərov meydanı tərk edir və İsmail Zülfüqarlı oyuna daxil olur. Oyundan kənar vəziyyət. Bitti Nefçin de vəziyyət limiti. Darionu görmediği oyunda. Burada offside var. Aşkar görünür. Yürən gənc İsmail Zülfüqarlı. Özünü necə göstərəcək. Sol cinahda oynayacak. Emin Mahmudov. Buraxdı. Topa yetişə biləcək yoxsa yox. Çatdır. Geriye. Manros. Kane. Platelas. Kane. Stankovic. Emin Mahmudov. İsmail Zülfüqarlı. Ötürməsi cərimə məntasına yaxşı alındı. Geriye və son anda Begovic və qapıdını. Fantastik sev Begovic'də. Hətta Bordin çarəsizliyi belə qapıçıya qarşı. İniyəsən. Geriye ikinci dəfə qola yaxın idi. Yenə qapı tiri, amma ondan əvvəl də Begovic'in toxunuşu var. Platelas. Kün zərbəsini başladılar dərhal. Kane. İsmail'dan yaxşı ötürmə də gəlmişdi. Onu da qeyd etmək lazımdır. Emin Mahmudov. Platelas. Platelas. Yerdə ötürmə. Manros. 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 Sol ayağında. Zərbə yenə Begovic. Qaydan top. İsmail Zülfüqarlı.
İsmail dribling göstərir. Gəlmə meydançasında çevirdi və küncə zərbəsi çıxardı. Yaxşı girib oyuna İsmail Zülfüqarlı. Gənc oyuncu Həsən əla ötürməniz kəsdi topu. Ustalıqla geriyənin başla zərbəsi ama Begovic'in də save-i save-di. Bir de təbii ki Bəxt da burada var. Qapı tiri. Batılısın ötürməsi. Yenə Begovic çıxır. Yenə inamlıdır. Çıxışları fantastikdir. İnanılmazdır. Əlbəttə. Yüksək səviyyəli qapçı. Premier Liga'dan transfer nə deməkdir məncə? 1-2 epizodda bunu Asimir Begovic göstərir. Əlbəttə. Şey için milli komanda üzrə yoldaşı şey için start heyətindən sıxışdırıb çıxartdığı qalkiperdi Asimir Begovic, amma əgər ki buna daha çox Asimir özü günahkardır. Premier Liga'da az oynaması ilə və Prasineşkin'in onu yaxşı tanıması ilə şey için yaxşı tanıması ilə Manros Əlaldın Efçinin son saniyelere intriqanı taşımaq imkanı var idi ama Begovic puç eləyir bu intriqanı. Bu ümitleri. 90-cı dəqiqə daxil oluruq. Emin Mahmudov. Kane. İtirdiler. Magegi. Ve qayda pozuntusu var ki Petrov sarı vərəqə görür. Sert əslində oyun oldu. Kifayət qədər mübarizənin çoxluğunu qeyd etmək lazımdır. Amma sarı vərəqədən sayı cəmi 2-dir. Hər ikisi Neftçi futbolçuları. Burada çəkməyə görə sarı vərəqə alır. Kirill Petrov. İsmail İbrahimli. Richard. Bədavi. Qaraqarayevdən geriyə Maksim Medvedevə. 4 dəqiqə əlavə olundu ikinci sən vaxtına. Neftçinin 4 dəqiqəsi var. 2-0-dan geri gəlib dönüş edən Bəy üçün. Əgər 3-0 olmazsa Stankovic'dən topa müdaxilə. Magayegeydən topu ustalıqla alır Vayislav Stankovic. Özü ləngimişdi amma özü də səhvini düzəltdi. Hücuma da başladı Manros. Geriyə. İsmail Zülfüqarlı. Kane. Stankovic. Kane. Zülfüqarlı. Batılı istiqamətində Potes topusu nəsilə saxladı. Amma köməyə İsmail İbrahimli daxil gəlir və müdaxiləsi. Əlaydı bir daha təkrar izləyirik, bir daha görürük. Stankovic için topu rəqibdən aldığı İsmailin mübarizəsi küncdən zərbə qazanır. Futbolçu Neftçinin hücumunu gücləndirdi. Qeyd etmək lazımdır. Küncdən zərbə. Dəqiqə yarım yerdə qalıb. 2 dəqiqə yarım var. Platilas artıq gördü ki, hava ötürmələrinin mənası yoxdur. Kanaya ötürmə, kanaya sol ayaqla zərbə. Geriyə toxunur. Və qapıdan zərbə olacaq. Bəli, toxunuş geriyədən idi. Hələ başa düşürəm ki, kanayanın zərbəsi də qapı istiqamətinə getmirdi. Manrozun zərbəsi və Begovicin növbəti dəfə Qarabağ qoldan xilas elədiyi epizod. Rahat 3 seyvi var Begovicin bu maçda. Daha çoxdur amma %100 qol imkanı 3. İsmail İbrahimli. Ömərə vurur. Meydanı tərk edir top. Vaxt əriyir. Çətindir artıq dəqiqə yarıma 2 qol sığdırmaq Neftçi üçün. Əgər ki bunu hamı başa düşür. Gençler ümumiyyətlə orada sakit dayanıblar. Sonunu izləyirlər.
Hər bir qrupu da artıq tribunları tərk edir. Mən buradan rahat görə bilirəm. Sadəvələ Qayıltana oyunun bərpası bilək gittiği üçün. Qalab edilmiş son dəqiqəyə daxil oluruq. Qarabağın kesir üstünlüyü var. Və möcüzə baş verməsə Qarabağ 4-4 eləyəcək. Və qapısını yenə toxunulmaz saxlayacaq Azərbaycan Premier Ligasında. Vahid liderliyə yüksələcək. Birinci yeri qoruyacaq. Neftçi isə 5-ci pillədə qalmağa davam edəcək. Geriyə türmə Manroza. Manroz saxlaya bilmir. Bədavi Hüseynov. Richard. Maxim. Bu da oyun orada Rauf Əliyevdən. Əliyar Ağayev gözlədi topun kimdə qalmasına, baxdı. Sonra oyunu saxlayır və Rauf Əliyevə nizamsız qobudluğa görə sarı vərəqə göstərir. Əlbəttə, Rauf Paşa Şümənlər emosiyalarını cilovlaya bilmədi. Burada mübarizə aparmaq istəyirdi, apardı da, amma qaydanı da çox qobud şəkildə pozmuşdu. Neçinin forvardı. Belə mövsümün ilk Azərbaycan derbisi yekunlaşmaq üzrədir. Qarabağ 90 dəqiqə mənə ilə gəlir ki, üstünlüyünə, daha güclü olmasına şübhə yeri qoymadan Neftçini Azərbaycan Premier Ligası çərçivəsində 77-ci oyunda 29-cu dəfə məğlub edir və 4 turdan sonra həmçinin də Asmir Begoviçin də xidmətləri ilə, yardımı ilə liderliyə yüksəlir. 4 gün sonra komandanı Sevilla ilə bu arenada vacib qarşılaşma gözləyir. O oyunda Azərbaycan futbolunda əlbəttə Qarabağa uğurlar arzuluyuruq. Qələbə gözləyirik. 4 turdan sonra hazırda turnir cədvəlində vəziyyət belədir ki, Qarabağın 12 xalı var. Lizerdin Neftçi 4 xalı 5-ci dərhal oyun sonrası müsahibələr üçün. Qurban Qurbanov indi yaxınlaşdı, mən görürəm. Həmkarım Xəyalə Şahvarlının yanına işarə gəldi və söz Xəyalədə, həmçinin də qalib komandanın baş məşqi Qurban Qurbanovdadır. Təşəkkür edirəm Rüstəm. Qurban müəllim və 4-4 diz. Çempionatda 4-cü maç, 4-cü qələbə və bu dəfə əsas rəqib Neftçi üzərində nə istər keçirirsiniz? İlk öncə təbrik edirəm Mesiran futbolçularımı. Yəni, gördüyünüz kimi, həqiqətən ağır oyun oldu. Amma şükürlə olsun Allah, hər şey bizim tərəfimizdə oldu. Və çempionata əlbəttə ki, belə başlamaq heç də pis deyil. Və bugün çox vacib oyun idi. Neftçi üzərində qələbə qazanmaq. Və belə istər əlbəttə qələbə qazanda hər şey normal qaydasında olur, amma daha çox məni düşündürən, yəni bizim oyuna düzgün hazırlaşmağımızdır, oyunda bütün 90 dəqiqəni düzgün oynamağımızdır, amma bəzi dəqiqələrdə biraz oyunumuzu itirdik, amma buna baxmayaraq yenə futbolçular sonda yəni, öz oyunu tapdılar, güc tapdılar belə deyək, hansı ki qalib gəlmək üçün. Əsas heyətə əvvəlcəki 11-liyə baxanda orada gördük ki, əsas heyətin bir sıra oyuncularına bu oyunda əvvəldə istirahat verdiniz. Məsəl üçün, Xami Romerovic dəqiqələrdən meydanda deyildi, lakin daha sonra meydanda oyuna qoşuldu. Və bu maçda qələbə Qarabağdan çox Neftçiyə lazım idi. Çempionluq orada mübarizəni davam etdirmək üçün. Neftçidən bugün bu çıxışı gözləyirdiniz. Düzdür, komanda mübarizə apardı. Bir neçə təhlükəli vəziyyətlər oldu, amma komandanın yeni qalkeperi Asmir Begoviç zərərsizləşdirə bildi. Bugün çalışıb optimal həyəti buraxmaq istədik meydana. Və Romero açığı bugün tam hazır deyil idi oyuna. Bir neçə gün əvvəl demək olar ki, iki gün temperaturu olmuşdu, özünü yaxşı hiss eləmirdi. Ona görə bugün biraz ehtiyat eləyirdik, əsas ilk dəqiqələrdə meydana buraxmağa. Amma buna baxmayaraq, biz Dani də bizim əsas oyunçumuzdur. Onu biz meydana buraxanda heç yəni, düşünmədən yəni, buraxırıq və güvənərək buraxırıq. Və hər bir halda çalışdıq ki, futbolçuların hazırlığından düzgün istifadə etməyə. Və belə düşünürəm ki, bunu bacardılar. Bəli, bu oyundakı qələbə həm Sevilla ilə oyun öncəsi çox yaxşı motivasiya verəcək komandaya. Yenidən təbrik edirik və təşəkkür edirik. Çox sağ olun, minnətdaram. Bəli, bir qədər sonra yenidən qoşulacaq. Hələlik isə söz səndədir istəyir. Məşqçilərin və şəhərçilərin futbola baxışının tam fərqli olduğunu və yəni Qurban Qurbanovun qısaca açıqlamalarında gördük.
məsələn mənə elə gəldi Qarabağda 90 dəqiqəni ideal səviyyədə keçirdi, amma qurban qurbanı bəzi məqamlarda futbolçuların tam olaraq onun istəklərini yerinə yetirmədiyini bildirdi. Hətta bağlı açıqlamalarını gördük. Qurban Qurbanovun yaxşı əhval-ruhiyyəsini biz 4 gün sonra Sevilliya ilə maçda eyni əhval-ruhiyyə ilə bizim müxbirin yanından ayrılmasını gözləyirik. İndi isə məğlub tərəfin baş məşqçisi Roberto Bordin açıqlamalarını verəcək. Buyurun Xəyrə. Bəli, Rüstəm, qeyd etdiyim kimi Neftçi komandasının baş məşqçisi Roberto Bordin yanımdadır. Gərgin maç alındı və həm ilk hissədə, həm də ikinci hissədə komandanın bir neçə təhlükəli vəziyyəti oldu, lakin yararlana bilmədi. Ümumiyyətlə, oyun haqqında fikirləri necədir? Questa è stata la differenza della partita, perché la partita è stata normale, neanche troppo dura, insomma, una normale partita da due squadre che sono affrontate a viso aperto. Come diceva lei, non siamo riusciti a segnare quando mancavano 25-20 minuti alla fine, quindi era una buona possibilità per poter pareggiare. Quindi è un peccato per quello, perché potevamo davvero mettere in piedi una partita che si era messo male solo per il risultato. Əlbəttə ki, oyunun çətin keçəcəyini əvvəlcədən bilirdik, oyuna yaxşı hazırlaşmışdıq. İlk hissənin axırlarında hətta bərabərlik qol da vura bilərdik, hətta ikinci hissədə bunu da siz qeyd etdiyiniz kimi bir neçə təhlükəli qol momenti yaratdıq. Bundan yaralana bilmədi, əlbəttə ki, nəticəyə görə hamımız üzülürük. Azarkeşlərlə bağlı bir qədər danışmaq istərdim. Oyunun, xüsusən oyunun sonlarında yenidən artıq son oyunlarda adət halını almışıq bunu eşitməyə ki, azarkeşlər baş məşqçini ümumiyyətlə komandanı istefaya səsləyirlər. Bununla bağlı fikirləri necədir? Yəni komandada elə və bir daha qeyd etmək istərdim ki, psixoloji əhval-ruhiyyə davam edir, o mənfi əhval-ruhiyyə nə ilə bağlıdır? Psicologico per la squadra perché abbiamo subito un primo gol e potevamo stare molto più attenti, in due contro uno abbiamo preso un gol e siamo poi, ma neanche tanto calati, perché ripeto abbiamo avuto l'occasione per fare anche sul 1-0 per poter pareggiare, fino alla fine abbiamo cercato di farlo anche sul 2-0, è ovvio che rischi qualcosa in fase difensiva. Per il resto io sono molto tranquillo, io sto facendo il mio lavoro al 100%, quello che sarà poi la decisione del club, questo lo si vedrà più avanti. L'importante è essere tranquilli con la coscienza. Yenə deməzdim, hansısa psixoloji eniş var komandada. Çünki bugün, yəni, hətta yəni ikinci hissədə də oyunu bərabərləşdirə bilərdik, amma buna nail ola bilmədik. O ki, qaldım mənim istefama səsləndirməyə azarkeşlərə. Mən öz işimi davam edirəm, öz işimi yerinə yetirirəm. O ki, qaldı rəhbərliyinə qərar verəcək onların üçün. Təşəkkür edirəm, uğurlar arzulayıram, çox sağ olun. Bəli, elə vaxt itirmədən günün əsas qəhrəmanlarından biri Qarabağ komandasının yeni transferi Asmir Begoviçi yanıma dəvət edirəm. It was a great night. Congratulations for victory and the first debut game in Qarabağ. How is your feeling? I feel great. I know it's a very important game for the club. Big derby game and very good that we win the match and have 3 points. Bildirdi ki, həm çox yaxşı hisslər keçirirəm, komanda üçün çox vacib bir qələbə idi, derbi idi və qələbə qazandığımız və 3 xal əldə etdiyimiz üçün çox sevincliyəm. You was really on fire tonight and don't you think you became a first goalkeeper in your team? Yes, no, I'm very lucky and thankful to the club, to the opportunity for me to come here to play and help this team. And tonight was a great night. I was happy to make my debut for this great club and of course win an important match. Thank you very much. Good luck. Bəli, və Qarabağ komandasında gəldiyi üçün, yəni belə bir imkan əldə etdiyi üçün sevincilidir və eyni zamanda da uğurlarının gəlməsini arzulayır. Bəli, mən bugünlük məndən bu qədər. Sözü yenidən sizə ötürürəm üstə. Xeyli təşəkkürlər. Oyundan əvvəl də, oyundan sonra da
çalıştı. Önden evvel Şahindir ile söhbətləşdi. Önden sonra futbolçu məşqlər və Aksimir Begoviç də. Mən sadəcə bu maçı belə bitirmək istəyərdim ki, Azərbaycan futbolunda Aksimir Begoviçlərin sayı bir olmasın. Yəni, təbii ki, şərt olaraq Aksimir Begoviçlərin bu səviyyədə klublardan, bu səviyyədə çempionatlardan, Azərbaycan çempionatına birbaşa gələn və burada doğrudan da ilk oyunlardan da yüksək səviyyəli futbol sərgiləyən oyuncuların sayı bir olmasın, onlarla olsun və biz də milli çempionatımızın uğurlarının adına sevinək, qollarının təkrarını izləyirik. İkinci qolun təkrarı Abdullah Zubir, oyunun qəhrəmanlarından biri, ən yaxşılarından biri. Seçim sizdədir, siz kimi ən yaxşı hesab edirsiniz? Mən yəkən yaxşılarının biri ilə Zubir, digəri də Aksimir Begoviç idi və ümumən Qarabağ ən yaxşıdır. Son olaraq statistik göstəricilər baxarıq. İkinci hissədə Neftçi biraz topa yiyələnmədə yüksək idi, biraz azaltdı fərqi, amma ümumən mənim fikrimcə Qarabağın ustalıq səviyyəsi, ümumilikdə oyun səviyyəsi daha yüksək idi və bu rəqəmlərdə də özünü əks etdirir. Baxmayaq ki, Neftçi qapı istiqamətinə 5 zərbə endirib, orada da Begoviç adlı bir şəxs var idi. Bax, belə bitiririk. 4-cü tur Premier Liqada yekunlaşır Qarabağ Neftçi görüşü ilə. Oyun üçün Rüstəm Əsər Şəhrəddi, oyunun rejissoru İlçin Vəfalıyev, CBC Sportda Azərbaycan futbolu həyəcanını yaşamağa davam edir. Üzünüzə yaxşı baxın. Hələlik.